Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya prezidenti Vladimir Putinin Azərbaycana səfəri Tehran və Moskva arasında Zəngəzur dəhlizi ilə bağlı gərginliyə səbəb olub. Telegraf.com xəbər verir ki, bu barədə ABŞ-ın Jamestown Foundation araşdırmalar mərkəzinin təhlilində deyilir. Məqalədə qeyd olunur ki, Putinin Bakı səfərindən sonra Rusiyanın İranla münasibətlərində böhran yaranıb. Stat. Bu, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Bakıda Zəngəzur dəhlizi ilə bağlı səsləndirdiyi fikirlərlə əlaqəlidir. O bildirib ki, bu, Ermənistanın Sünik vilayəti, yəni Zəngəzur vasitəsilə Azərbaycanın qərb rayonlarını Naxçıvanla birləşdirəcək planlaşdırılmış nəqliyyat marşrutudur. 2020-2021-ci illərdə imzalanmış Azərbaycan-Rusiya-Ermənistan üçtərəfli anlaşmalarının həyata keçirilməsinin önəmli vurğulayan Lavrov, İravanı Sünikdən keçən yolla bağlı Başnazir Nikol Paşinyanın imzaladığı sazişi sabotaj etməkdə itham edib. Lavrovun bəyanatı Ermənistanda böyük səs-küyə səbəb olub. İranın cavabına gəlincə, Putinin səfərindən sonra müxtəlif İran rəsmiləri və kütləvi informasiya vasitələri Rusiyanın Zəngəzur dəhlizini açmaq səylərini davamlı tənqid edərək bunu İran-Ermənistan sərhədini kəsəcək geosiyasi manevr adlandırırlar. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova İranın narahatlığından Moskvanın xəbərdar olduğunu deyib. Stat. Rusiya hesab edir ki, müvafiq anlaşmalar qarşılıqlı razılıq əsasında və hər iki tərəf üçün məqbul şərtlərlə həyata keçirilməlidir. Zaxarovanın sözlərinə görə bu, Azərbaycan və Ermənistan, eləcə də onlara qonşu olan Türkiyə, Rusiya və İranın maraqlarına xidmət edən şəkildə olmalıdır. Stat. Bu bəyanat İran tərəfini sakitləşdirmədi. Sentyabrın 3-də Rusiyanın Tehrandakı səfiri İranın Xarici İşlər Nazirliyinə çağırılaraq ona bildirildi ki, Tehran beynəlxalq səviyyədə tanınmış sərhədlərin dəyişdirilməsi və regionda geosiyasi dəyişikliklərə qarşıdır. ABŞ-ın analitik mərkəzi qeyd edir ki, ilk dəfədir İran Zəngəzur dəhlizi ilə bağlı tənqidlərini açıq şəkildə Rusiyaya yönəldir. Stat. Əsas sual budur, niyə indi? Ola bilsin, İran hakimiyyəti Rusiyanın bu tranzit marşrutunun reallaşdırılması istiqamətində konkret addımlar atacağını düşünür və ya tənqidlər Moskva ilə Tehran arasında gərginliyin dərinləşməsinin təzahürü ola bilər. Digər sual isə Rusiyanın çoxdan Ermənistan-İran sərhədində sərhədçilərinin olması ilə bağlıdır. İran Rusiyanın qonşuluğunda hərbi mövcudluğunun güclənməsindən də narahat ola bilər. Bu sualların cavabı indiki mərhələdə qeyri-müəyyən olsa da, Tehranın Rusiya sərhədçilərinin Zəngəzur dəhlizində yerləşdirilməsinə qarşı çıxması, regional nəqliyyat marşrutlarının yenidən açılması ilə bağlı danışıqları daha da çətinləşdirir. Bu, Moskva ilə Tehran arasında daha ciddi problem yarada bilər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.